Xoş gördük, bazar qiymətindən qat-qat aşağı, aşağı yox, yeri gəlsə sizə hədiyyə olunur. 2 sot yarım torpaq sahəsində Xırdalanda. Torpağın sotu burada 30 mindən yuxarıdır. 2 otaqdan ibarət həyət evinin qiyməti cəmi 35 min manata təklif olunur. Bu boyda həyətə bax bu ev. Gördüyünüz ev. Ev düzdür, orta təmirlidir, bir balaca. Əl gəzdirsəz əla olar, amma bu cür də köçüb yaşamaq mümkündür. Tam mərkəz, məktəb, bazar, bağça, bütün yaşayış obyektləri evin əhatəsindədir. Qiymətlər cəmi 35 min manata. Məncə tələsməyə dəyər, bu cür evlər saatlar qalmır ki, satılır, nəinki gün. Ona görə, yəni gördünüz, birbaşa gəlirsiniz, özü ki, sıra alıq-satqı edirsiniz, 5 zat gətirməyin. Evimiz bu qədər. Əlavə suallar üçün zəng edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.